Diyalog. Amenin şun parta dire. Mühim bir şeydi. Arvestumel. Diyalog. İnce senette de münakişelerde de lazımdı. Mesela eğer iki ressam öz resimlerini sergiye çıkardırlarsa, onlar birbirlerinden öğrenirler. Ünsiyet vasıtasıyla sen zenginleşirsen ve özün de zenginleştirirsen. Ben müharibəni çekmirəm, ben sülhü təsvir edirəm. Müharibə pis bir şeydi. Ben müharibəni heç vaxt təsvir etməmişim. Deyirəm ki, müharibəni sevmirəm, yəni kim onu sevə bilər? Müharibə yaxşılığa getirib çıxarmır. Onsuz da nə olur olsun, biz nə vaxtsa oturup söhbət etməli olacağıq. Azərbaycanlılar nə ilə barışa bilərlər və biz nəyi, bizə nəyi güzəştə gedə bilərik? Faktiki olaraq biz güzəşt edirik, amma onlar da güzəşt eləməlidirlər. Bu çətin bir hissədir. Sonra çəkərəm. Oldu? Müharibədən, belə deyək, çox ürpənirəm. Özüm yaşamamışam, yəni o müharibəni uşaq olmuşam haradasa. 93-də mənim var idi, 9 yaşım. 9 yaşında o qədər dərinliyinə varmırdım. İndi uzun yaş keçdikcə, yəni anlayıram ki, çox müsibətlər olub. Rəsmin bu hissəsi daha istiraplı olacaq. Bu isə daha sakit, sanki daha stabil şərait kimi. Stabillik mənim üçün mühümdür. Əvvəllər biz iki qonşu deyildik. Əvvəllər biz Sovet dövlətinin iki milləti idik. Və bu dövlət bizi dostcasına və sülh içində yaşamağa vadar edirdi. Dərində daxili düşmənçiliyimizi gizlədirdik. Bugün əmələ gəlməyib və bugün də bizim həyatımızdan yuxa çıxmayacaq. Amma biz buna can atmalıyıq. İndi isə əhval-ruhiyyə üçün tamamilə üstünü örtmək lazımdır. Nə bilim, bəlkə içimdə var o kin, yəni haradasa, yəni erməni deyəndə belə deyək, hər bir Azərbaycanlı kimi mən də ürpənirəm o addan, o sözdən, yəni amma mən belə düşünürəm ki, ömrümüzün axırına qədər belə şey olmaz, düşmənçilik olmaz. Yəni nə vaxtsa bir bilmirəm, 10 il sonra, 1 əsr sonra, 3 əsr sonra ortaq bir məxrəc tapılacaq. Yəni bunu da deyə bilmərəm ki, nə qədər çəkəcək o vaxt. Bilmirəm, yoxsa o dəhşətləri görən insanlar həyatdan köçəndən sonra olacaqmı bu, bilmirəm. Bizdən sonraki gələnlər daha biraz sülhpərvər olacaqlar, bizdən daha çox. Onlar həll edəcəklər bu problemi. Müharibəni görməyən insanlar heç təsəvvürünə belə gətirmirlər ki, müharibə necə ağırdır. Mən məsələn təklif edirəm ki, müharibənin sonu haqqında danışaq. Bu axı ən əsas məqamdır. Məhz bunun üçün mən belə kompozisiyanı fikirləşmişəm. Biz sadəcə öz fərdi marağımızı dərk eləməliyik.
Bizdə Amerika, Rusiya, Türkiyə, onların hamısının öz maraqları var. Əslində biz balaca bir xalqıq, elə onlar da həmçinin. Düzünü desək, biz böyük dövlətin əlində oyuncaq olduq. Nə qədər az oyuncaq olsaq, o qədər çox bizim nağılımıza qulaq asacaqlar. Dialoq lazımdır, belə deyilmi? Ondan sonra da artıq sülh olacaq. Hələlik biz sadəcə danışırıq. İncəsənət adamlarının maraqları eynidir. Rəssamların, istər aktyor olsun, istər müğənni olsun, bunların hamısının maraqları yaratmaqdır. Yəni, onun marağı deyil dağıtsın, onun marağı deyil ki, məhv eləsin. Ona görə məncə, istər nə cür adam olsun, əgər sırf o daxilən yaradıcı adamdırsa və ən azından o qurmağa çalışmalıdır. Ən azından o əlindən yaratmaq gəlməsə belə o gözəlliyi qorumalıdır. Ona görə, əgər dünya olsaydı, yəni rəssamların və ya incəsənət adamların əlində, yəqin ki, dünyada müharibə olmazdı. Fırça özü mexanik olaraq əli çəkib aparır. Necə ki, piano çalanın barmaqları klavetur üstündə axıb gedir. Rəssam da əlini palitrada tutmağı bacarmalıdır. O rənglər ilə oynamağı bacarmalıdır. Yaxşı və yaxud pis rəng olmur. Qara rənglə şən rəsmi çəkmək olar və burada çətin nə var? Kim deyib ki, ancaq qırmızı ilə sevinç təsvir etmək olar ya da sarı ilə? Qırmızı ilə elə qəmgin şəkil çəkmək olar ki? Qırmızı rəngi çox sevirəm. Qırmızı rəngi daha çox sevgidə işlətməyi xoşlayıram. Mənim üçün müharibə qırmızı rəngdə deyil. Müharibənin rəngi daha rəngsizdir. Qara da deyil. Bozun daha çirkli rənglərdir. Rəngli bir şey yoxdur müharibədə. Müasir incəsənət daha çox təəssüratlar, assosiasiyalar üzərində qurulur. Heç nəyi boya ilə örtmək olar, nəsə etmək olar ki, demək olar ki, bu müharibədir, bu isə sülh. Bilmirəm bu nədir, amma bu görünülmədir, bu izah olunmamalıdır. Mən çəkdiyim formalara baxanda istəyərsə ki, burada sülhdən əsər əlamət yoxdur. Yəni, hamısı tünt rənglərdir, dolaşıb bir-birinə, qarışıb aləm, amma mən belə düşünürəm ki, bu özü də sülh ola bilər. Yəni, necə ki, çirkin bir adam gözəl qəlbi ola bildiyi kimi. Yəni, bu gördüyünüz ola bilsin dəhşətdir, amma dəhşət davamlı deyil. Dəhşət olanın haradasa başqa bir formasını mən çəkmişəm ki, baxın, qalıb bu, durur hələ, hələ də müharibə var, hələ də şər var, hələ də konflikt var arada. Onun ucu həll olunması məncə məndən çox az bir şey asılacağı var. Bəlkə də heç demək olar yox dərəcəsindədir. Mənim kimi bir min adam birləşsə, belə dama-dama göl olar. Məncə birləşib bir layihələr olsa, ya birlikdə nəsə olsa, ən azından yerindən laxladar o şey. Bu düzdür. Sən axı xörəyə də duz əlavə edirsən. Rəsimdə duzu əlavə etməyə bacarıq lazımdır. Nahar çox tünt və turşu olmasın deyə. Hər şey həddində olanda bu daha yaxşıdır. Məndə belə olmayıb ki, mən çəkmişəm və təsvir etdiyim haqqında danışmışam. Mən çəkə bilərəm, sur isə deyə bilərəm. Şərait stabil sakitdir, o biri isə daha gərgindir. Bunu necə adlandıracam? Heç bilmirəm. Mənə adlar deyə bilərsiniz? Bunu necə adlandırım? Biri isə səsəbidir, o biri isə sakit. Bir ad fikirləşib tapmaq lazımdır. Birgə fikirləşərək oldu. Belə deyək, yəni tarixən olub o rəssamlar ki, məsələn, dəhşətləri çəkməyə çox xoşlayıblar, qan çəkməyə çox xoşlayıblar, mənim özümdə də var. Amma o demək deyil ki, o qanı həyata keçirsinlər, o çəkdikləri həyata keçsin. Sadəcə bəlkə də o bir şeydir ki, kiməsə göstərsin ki, bax, belə bir dəhşət var, belə bir dəhşəti qoymayın, şəkildən o yana geçsin. Yəni, fikrimdə yarandı, köçürtdüm mən onu tabloya. Tablodan uca həyata keçməsin. Elə tabloda olduğu kimi qalsın. Elə muza olur ki, dəvətə cavab verir. Niyə də yox ki? Belə çəkmək də olur. Dəvət olunmuş muzadan çəkilir. Hər bir şey olur. Muzalar gəzir və sonra insanlara yetişir. Kimə o gəlirsə, onlar da elə yaxşı yaradırlar. Hal-hazırda əl təsvir edirəm. Əl çox vacibdir.
İstəyirdim ki, əl nə isə desin. Əgər o heç nə deməyəcəksə, onda demək əl deyil. Kişi yoxsa qadın, nə fərqi var ki? Qadın hər şeyə öz gözəlliyi ilə yanaşmağa qadirdir. Fikirləri dolaşdırmağa və sonra da onları həll etməyə. Bu dolaşıq fikirləri, əgər ürək xeyirxahdırsa. Ələ bənzər bir şey eləyək. Sadəcə əli xatırladan bir şey. Sonra əgər hər şey nə isə xatırladırsa, modern incəsənət olacaq. Reallıq həmişə özü haqqında yada salır. Hər hansı bir nağıl icad etsən, əgər o reallıqdan irəli gəlməyibsə, bu deməkdir ki, yalandır. Hər şey təbiilikdən irəli gəlməlidir. Bugünə bu qədər. Sabah isə yenidən işə. Lap şehir kimi alındı. Xətlər qandallardır. Xətlərin o biri tərəfində işıqdır. Bir hissəsində yəqin ki, bu ən vacib hissəsidir. Sülh məramlı işıqdır. Deyəsən, mən çəkməyi və danışmağı öyrəndim. Belə bir şey mənimlə birinci dəfədir. Mən həmişə Sərhəd tanımayan quşlara qibdə edirdim. Onlar Türkiyəyə uça bilərlər, sonra bura uçub qayıda bilərlər. Buradan isə Azərbaycana. Onlara sərhəd yoxdur. Bax, bu da mənim mövzumdur. Qandallar. Yaxşı bir şey deyil. İnsan azad olmalıdır, rəssam isə xüsusən. Sülh və müharibə, adın müharibəni görəndən sonra sülh məncə daha gözəl olur. Yəni, həmişə huzur içində yaşayan adam heç vaxt başa düşməz ki, müharibə nədir. Müharibəni yaşayan adam sülhün qədrini daha gözəl bilər, sülhü daha çox qiymətləndirə bilər. Dünən məndən adını soruşdular. Və mən bilmirdim necə adlanırım rəsmi. İndi isə yavaş-yavaş istiqamətini təyin etmişəm. Güman edirəm ki, qandalların o biri tərəfində. Qandallar olmayanda azadlıq olur. Onsuz da heç kim buradan çıxıb getmək istəmir. Bəli, onlar da ayrı bir ölkəyə köçməyəcəklər. Elə belə də qonşu qalacaq, hər nə olsa. Biz yan-yana yaşamalıyıq, bir-birimizi başa düşməliyik. Və əlbəttə ki, çətindir. Çoxlu yandırılmış körpülər mövcuddur. Nifrət toxumlarını səpələməklə yaxşı bir şey alınmayacaq.
Müharibə də heç bir şey həll etməyəcək. Bir dəfə müharibə olubdu. İkincisi daha dəhşətli olacaq. Hal-hazır ki, çəkdiyimdə qucaqlaşma var. Əllərdir bir-birinə dolaşmış, düyün düşmüş bir əllərdir, məsəl üçün. Bu ola bilər, sevgidən bu qədər dolaşıb. Ola bilsin ki, bəlkə də çətinlikdən dolaşıb. Salamlaşmaq məncə birbaşa sülh deyil. Yəni, salamlaşmaqdan sonrakilar ucaya başlayır. Ən birincisi əlbəttə salamlaşmaqdır. Ən birincisi salam verib, otursan stol arxasında və o insanı tanıyırsan. Və ondan sonra gələn şeylərdir. Yəni ki, sən burada birinci addımı attın, görüşdün, əlin sıxdın və sonra onu istəyəcəksən ona münasibətləri görüşdüyün kimi saxlayasan və sonra yoxsa tamamilə kəsəsən, heç sağollaşmayasan da, yəni bu cür də ola bilər. Ona görə, yəni, salamlaşmaq birinci addımdır. Mən də fikirləşirəm ki, birinci addımı atmaq olar, salamlaşmaq olar kimdənsə, yəni düşmanın olsa belə. Və ondan sonra ucaq baxmaq lazımdır, o qarşı tərəf sənin salamı dəyərləndirəcək, o da sənə salam verəcək, yoxsa heç vaxt şey əlini uzatmayacaq sənə. Rəssamların dilində bu dresirov qadlanır. Başqa sözlərlə, rənglər sakitləşdirir. Axırda da bir qədər şərab içmək olar və yaxşılıq arzulamaq olar, belə deyilmi? Bax, belə rəsm bitməyə doğru yaxınlaşır və bu söhbətlərdən sonra biz nəticə əldə etməyə müvəffəq olsaq çox yaxşı olacaq. Qədəhləri dolduraq və deyək, gələn mehriban qonşu olaq, sülh naminə içək və bir-birimizə yaxşılıq və xoşbəxtlik arzulayaq. Sənin sağlığına, qoy sənin rəsmin alınsın. Ümid varam, ən azından ümid edə bilərəm ki, kimlərsə salamlaşacaq, kimlərsə görüşmək istəyəcək.